Eşitdim yerimi yurdumu bilib, məni gizli-gizli soraqlamısan. Yerlərin, göylərin kəndirin kəsib, həsrəti bir addım qabaqlamısan. Küçənin başında titrək nəfəslə, həyəcan içində çox gözləmisən. Dilağız bilməyən cansız küçədə məni canlı-canlı əzizləmisən. Həmin gün rəsminə baxıb deyirdim, sənə canım qurban, haralardasan? Elə ürəyimə dammışdı mənim, gəlmisən hardasa buralardasan. Yapışıb hicranın ələtəyindən güc tapıb ayağa dura bilmirdim. Heydən kəsilmişdi əllər, ayaqlar. Bu yorğun tilsimi qıra bilmirdim. Bəlkə gələn dəfə qarşılaşarıq. Yenə bu fürsəti mənə bağışla. Belə günün sayı 1000 gün olsa da, həsrətin bitdiyi günə bağışla.